2021-ci ildən bütün ölkə üzrə icbari tibbi sığortanın tətbiqinə başlanılıb. Hazırda vətəndaşlar xidmətlər zərfinə daxil olan 2550 xidmətdən ödənişsiz istifadə edə bilirlər. İcbari tibbi sığortanın ilk tətbiq olunduğu vaxtlarda isə bu rəqəm 1800 idi. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyindən Real TV-yə bildirilib ki, vətəndaşların müraciətləri əsasında ödənişsiz xidmətlərin sayı artırılacaq. Təbii ki, cari ildə də bu sayın çoxaldılması və xidmətlər zərfinin genişləndirilməsi planlaşdırılır, nəzərdə tutulub. Bununla bağlı deyə bilərik ki, ilk növbədə oynaq daxili endoprotezlərin yerləşdirilməsi və koxlear implantasiya əməliyyatlarının sayı limiti artırılacaq. Hazırda bu say 300 ədədir, yəni 300 nəfər şəxs il ərzində endoprotez əməliyyatı və 300 nəfər şəxs də koxlear implantasiya əməliyyatı ola bilər. Növbəti xidmətlər zərfindən bu sayın artırılması 1200-ə yaxın olması gözlənilir. Agentlik bu təklif edib. Cari ildə agentlik tərəfindən 2 milyondan çox vətəndaşa xidmət göstərilib. Bu dövrdə 5 milyondan çox müraciət daxil olub. 17 milyondan çox tibbi xidmət göstərilib vətəndaşlara icbari tibbi sığorta ilə. Bu xidmətlərin 11 mindən çoxu həyati vacib və dəyəri yüksək olan cərrahi əməliyyatlardır ki, bunlar ürək əməliyyatları, nöro cərrahi əməliyyatlar, uroloji əməliyyatlar, kardioloji əməliyyatlar, ürəklərə stentlər, ürək damarlarına stentlərin qoyulması və s. əməliyyatları aid eləmək olar. Qarşıdakı dövrlərdə xidmətlər zərfinə daxil olmayan transplantasiya kimi əməliyyatlarında agentlik tərəfindən göstərilən xidmətlər siyasına əlavə edilməsi gözlənilir. Böyrək köçürməsi, sümük iliyi, eyni zamanda qaraciyər köçürməsi və müəyyən kök hüceyrələrinin transplantasiyasında limitli şəkildə xidmətlər zərfinə əlavə edilməsi təklif edilib. Aidiyyatı qurumlar tərəfindən xidmətlər zərfi təsdiqləndikdən sonra ictimaiyyətə daha geniş məlumat veriləcək. Həmçinin bildirilib ki, onkoloji xəstəliklərin müalicəsi icbari tibbi sığorta üzrə xidmətlər zərfinə daxil edilə bilər. Bununla bağlı Milli Onkologiya Mərkəzi, Səhiyyə Nazirliyi və Milli Məclisin Səhiyyə Komitəsi ilə birlikdə müzakirə aparılır. Bundan əlavə hamiləliyə qədər, doğuşa qədər tibbi xidmət, patronaj da icbari tibbi sığortaya daxil edilir. Bilirsiniz ki, hamilə xanımların doğuşa qədər müayinəsi vacibdir. Bu, həm körpənin, həm ananın sağlamlığı üçün çox vacibdir. Həkim tərəfindən bu müayinələrin doğuşa qədər 7 dəfə olması tövsiyə olunur. Bütün bu konsultasiyalar, müayinələr icbari tibbi sığorta ilə təminata alınır. Bundan əlavə, hamiləlik dövründə UZI müayinə, Doppler müayinə, bunların hər biri sığorta tərəfindən ödənişsiz qarşılanır. Eyni zamanda, əgər zərurət yaranarsa, həkim göstərişi varsa, qeysəriyyə kəsiyi əməliyyatı da icbari tibbi sığorta tərəfindən qarşılanır. Agentlikdən o da qeyd olundu ki, icbari tibbi sığorta çərçivəsində vətəndaşlara göstərilən xidmətlərin qiymətində artımlar olacaq. Lakin bu dəyişiklik əhaliyə təsir etməyəcək.